Ay, hemen de kes peşi. Gel burası abi. Abi. Kadın olarak bir daha burası abi. Allah kulları korusun. Allah şehitlerimize de rahmet eylesin. Amin. Amin. Sizin komandanız Allah. Allah sizi korusun. Sizin evlatınızı ve aman olanları korusun. Allah halkımızı, milletimizi korusun. Allah şehitlerimize rahmet eylesin. Amin. Amazilerimize getirenlerimiz Allah şefa versin, can sağlığı versin. Bugünkü bak kurduğumuz yerde, bu torpakta, burada ister şehitlerin, ister veteranların her birinin eziyeti var. Her birinin nefes dilisi. Kâhlarımız var. Yani bu bak, şükürler olsun büyükü güne ki bak bugün bu torpaktayız. Biz o Şamyanı sizin sayenizde alıp... Ağzıca kendinize sağ olun. Bizim de alkışlayalım. Alkışlayalım. Maşallah olsun. Maşallah olsun. Sağolun. Gürür yerimizde. Bir onu deyə bilərəm ki, xain olan düşmənlərin qanını kökənlərin məskənidir Goranboy. Düşmənlərin ətəyinə abırın bükənlərin məskənidir Goranboy. Şair səfər köçübdü son mənzilə, o əyrini səhv salmayıb düz ilə, Azərbaycan xəritəsinin söz ilə çəkənlərin məskənidir Goranboy. Xocalıda ölənlərin qisası, Gülüstanda alınıbdır qadası. Əməli ilə qəhrəmanlıq binası tikənlərin məskənidir Goranboy. Xatır Məmməd demirəm daha. Dəli alı diyarıdır bu diyar. Dəli alı diyarıdır bu diyar. Sizin kimi çox qəhrəman oğlu var. Erməniyə qan udduran oğullar əkənlərin məskənidir Goranboy. Həmkər bir işlədiyimiz, yəni bir işləyirik, bir yerdəyik. Qəvəz qardaşımıza salam verir, çox sağ olsun. Toylarımızın bəzəyi bizi Allah var eləsin. Hər birimizə təşəkkür edirik. Hər bir kəsin burada yeməyi var. İstər qabaqda döyüşənim, istər arxa cəhbədə. Bizim də silahımız qələmdir yazın. Sizi kimi qəhrəman oğlanların işini qeydiyirik, qələmi alırıq, siz ayətin. Allah sizi var eləsin. Allah razı olsun. Maraqlı da bir şey eləyək, həmkarımla. Şamyan indi, Yavzəkətdi bizimdi. Torpaq bizə qismətdi bizimdi. Şamyan indi, Yavzəkətdi bizimdi. Torpaq bizə qismətdi bizimdi. Torpaq bizə qismətdi bizimdi. Hər bir kəsin diqqəti var bu yerdə, hər bir kəsin diqqəti var bu yerdə, ülvi bir məhəbbəti var bu yerdə, hər döyüşənin əziyyəti var bu yerdə, danılmazdı həqiqətdi bizimdi, danılmazdı həqiqətdi bizimdi, Şamyan indi Ağzəkətdi bizimdi, torpaq bizə qismətdi bizimdi, torpaq bizə qismətdi bizimdi. Şamdı şərafətdi bizimdi, bu da şamdı şərafətdi bizimdi, Şamyan indi Ağzəkətdi bizimdi, bu torpaq bizə qismətdi bizimdi. Ay gəlmişik ki, xoş arzu niyyət deyək, hər kəsə eyləyək biz örmək deyək, şəhidlərin ruhuna rəhmət deyək, şəhidlərin ruhuna rəhmət deyək.
şehitlerin ruhuna yehmet diyey. Her başı vardı kıymetli bizimdi. Her başı vardı kıymetli bizimdi. Kamyan indi yavca çekti bizimdi. Torpak bize kısmetti bizimdi. Şehidin yaman derde salmış. Üç derde adıyla utalmışız. Torpak vermemiş, torpak almışız. Toran boylular da mehdi bizimdi. Toran boylular da mehdi bizimdi. Sağ ol, sağ ol, sağ ol. Erdan yaşıttı adamdı. Deymeyin ona ibadetli adamdı. Özü ozardı kerametti bizimdi. Özü ozardı kerametti bizimdi. Kamyon indi ağza çekti bizimdi. Torpak bize kismetti bizimdi. Çok sağ ol. Allah sizi orsun. Sağ ol. Allah sizi Gelik çaldan hamur. Başına şarayı kaldı. Şimdi yine ondu. Yine horon bir bak. Yine sadire mandı. Yok bizim posta da bir şey yapacak yani. Diğer posta zaman çok doldu. Çıkart derdi. Ama bunu yeter mi? Tüm postları koydu. Ama bu azap vermiş soğuk. Çok da pek iyi de bu. Çünkü ben de mahtap bulmuşum ben. Erdoğan bilen kimliğin var. Ama sen de. Sen de. Sen de. Sen de. Bravo bravo. Kuş sıktı. Kendine bu da düşme dönüş geldi. Kuş sıktı. Saat çay. Saat çay. Saat çay. Bay saat. Bay saat. Ben de çaktım. Hadi yapalım mı? Ya buraya Ali, Ali gel buraya. Hayır olsun. Kusur mu? Ne bu da burada da burada yapar. Ali çek buraya. Ali götün öyle öyle. Gel buraya. Ali kalo. Gel buraya. Ali imizimizle göster.